Hörmətli izləyicilərimiz, sizləri salamlayıram Hövsan qəsəbəsindən, kənd Hövsan, kənd sovetinin arxası 118 saylı məktəbin tam yaxınlığında asfalt küçə, məscidə yaxın, şəxsi tikili 159 kvadrat, 4 otaqlı gözəl həyət evi çıxıb satışa. Dəyərli izləyicilərimiz, ev şəxsi tikili evdir. Həyətinə rahat bir neçə avtomobil daxil olur. Bu evin gördüyünüz kimi burada bizim gözəl geniş kuxnamız yerləşir. Qaz, su, işıq, isitmə sistemi kombo olacaq inşallah. Ev şəxsi tikili evdir. Sanitar qovşağımız burada yerləşir, gördüyünüz kimi tam təmirli. Yəni bugünkü gündə əmlak bazarında bu qiymətə ev yoxdur həqiqətən. Gördüyünüz kimi ayrı-ayrı kombinin otağın yeri buradadır. Ev yerdən 5 daş kürsülü, qoşa daşla tikilib. Çox gözəl evdir həqiqətən. Bir yataq otağımız burada yerləşir. Geniş, 159 kvadrat. Digər yataq otağımız burada yerləşir. Və üçüncü yataq otağımız burada yerləşir. Asfalt küçədə yerləşir. 118 saylı məktəbə yaxın, kənd sovetinə yaxın, Hövsan kənd sovetinə yaxın, məscidin yanında. Və burada isə qonaq otağımız yerləşir, dəyərli izləyicilərimiz. 2 sot yarımda 159 kvadrat, 4 otaqlı, şəxsi tikili həyət evi çıxıb satışa. Bu gözəl evimizin qiyməti 90 min manata deyilir ev sahibi tərəfindən. İnşallah ki, real alıcımız gələcək, qiymətə razı olacaq. Allah satanın da alında xeyir versin.